Vətən müharibəsində şəhid olduğu haqda məlumat yayılan Vəliəhəd Vəliyev də erməni əsirliyindən azad olunaraq Bakıya gətirilib. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası 1998-ci il təvəllüdlü Vəliyev Vəliəhəd Şakiroğlunun Azərbaycana təhvil verildiyini açıqlayıb. Vəliyev Vəliəhədin atası Şakir Vəliyev açıqlamasında məlumatı bir daha təsdiqləyib və artıq ona bu barədə rəsmilər tərəfindən məlumat verildiyini bildirib. Şakir Vəliyev hələ oğlu ilə əlaqə saxlamadığını deyib. Qeyd edək ki, Vəliəhəd Vəliyevin Zəngilan uğrunda döyüşlərdə şəhid olduğu bildirilirdi.